Bloger Mehman Hüseynov Yeni Müsavat qəzetinin ofisində Müsavat.com-un canlı yayımında qonaq olub və ona verilən suallara cavab verib. Həmin görüntülərdən bir qismini təqdim edirik. Deyirəm ki, yerli olmuyub. Məni aparıblar cərimə təchizxanasına. Nə deyib aparıblar Mehman bəy? Ki, nə deyib aparıblar deyəndə ki, hər bir müəssisədə üst baş yoxlama, yəni Şumon adlı bir proses var. Və hər şumonda, yəni hər bir məhkumun üst başını yoxlayırlar. Onun bəhanə gətirərək məni deməli aparıblar müəssisədən kənar, yəni daxili məhkumlar yaşadığı yer var və belə deyək, pensiya xidmətinin işçilərin ərazisi deyilən bir yer var və ortada bir sərhəd var. Yəni sərhəddən keçirdilər bura və salam. Ya hadisə olmadığına görə və mənə aparla cərimə təchizxanasına axşam prokuror ittihamçı gəlir, bildirir ki, bəs belə bir insan Əli Abdalov adlı işçi çətin vəziyyətdədir, ölür və s. Mən hələ onda yəni, gülərəkdən bunu qəbul elədim, elə bildim ki, yəni, bir zarafatdır. Sonra onun ciddiliyini dərk eləyəndən sonra mən də öz cavabını öz etirazımla bildirdim. Beynəlxalq təşkilatlar, beynəlxalq cəmiyyət, jurnalistlər, gənc fəallar, sadə vətəndaşlar, siyasətdən uzaq olan insanlar hamısı bilməliydi ki, mən hamıya sübut eləməliydim ki, mənə qarşı haqsızlıq olunub və bu haqsızlıqdan sabah digər siyasi məhbus, hansı ki, bu gün həbsdədir və ya digər qeyri-siyasi məhbus, hansı ki, haqsız olaraq bu gün həbsdədir, ona qarşı bu olmayacaq. Belə deyək də, ictimai qınağa məruz olmamalıydı, olmayaydı. Və ona görə mən deyirəm ki, lənət kör şeytana, kərsən gəlib mənə bu gün üzümə durmazdın. Kərsən bu, sənə o təklif olunanda ki, mehmana qarşı haqsızlıq elə, kərsən razılaşmayardın. Yəni, mənim mesajım oydu. Sadəcə, yenə də mən bildirəm ki, mən həmin videoda mən öz kişiliyimi, öz böyüklüyümü göstərdim və mən baxmayaraq ki, o mənə qarşı ən böyük haqsızlıq edib, mən onu yenə bağışladım. Amma yenə də Azərbaycan xalqı bilməlidir ki, bu məsələdə Əli Abdalov adlı bir şəxs ən balaca fiqur idi. Yəni, o öz iradəsi ilə gəlib mənim hizmət durmuyub, o öz iradəsi ilə o səhnəni qurmuyub və ona görə də biz elə eləməliyik ki, sabah mən öz hərəkətlərimlə və digər məhbuslar öz hərəkətlərimlə elə eləməlidir ki, sabah o ictimai qınağı nəzərə alıb Əli Abdalov kimlər ortaya çıxmasınlar, digər məhsələrdə bizim dostlarımıza qarşı onlar bu haqsızlıq eləməsinlər.